Vaxt cədvəli. Heç bilmirəm. Vaxt cədvəli. Tarix. Fən. Subject. Tarix. İstən. History. İncəsənət. Art. Riyaziyyat. Məs. Elm. Science. Ədəbiyyat. Literature. Musiqi. Music. Sevimli. Heyvan. Forma. Çiçək. Rəqəm. Number. Ölkə. Country. İdman. Sport. Fiziki tərbiyə. Physical education. Test. Heç birimiz. Tez. Often. Həmişə? Always. Heç vaxt? Never. Adətən? Always. Sometimes. Heç birimiz. Adətən? Usually. Adətən. Aha. Bəzən? Sometimes. Bu zaman zərflərinin, tezlik zərflərinin cümlədə yeri haradır? Sometimes. Fiildən əvvəl, feildən sonra. Öyrənmək. Learn. Şeir. Poem. Şair. Poet. Çoxlu. Many. Çalmaq. Sing. Heç bir. Play. Gecikdiniz. Yaxşı. Pis. Həftə. Gün. Day. Bazar günü. Sunday. Şənbə günü. Saturday. Bazar ertəsi. Monday. Cümə axşamı. Tuesday. Tuesday çərşənbə axşamı. Heç birimiz. Həftədə bir dəfə. Once a week. Həftədə iki dəfə. Twice a week. Həftədə üç dəfə. Three times a week. Həftədə dörd dəfə. Four times a week. Həftədə beş dəfə. Four times a week. Five times a week. Correct. Neçə dəfə? How often? Yes, you're right. How often? Never. Heç biriniz. Never. Heç biriniz. Aha. When. Gün. Day. İndiki sadə zaman. Simple. İndiki sadə zaman. Heç biriniz. İndiki sadə. Present simple. Gün adlarının qarşısında hansı sözü? On. On.